bu sualların cavabını mən elə bil 30 yaşında olsaydım, o dəqiqə cavablandırardım. Amma indi bu yaşımda bu sualların cavabını vermək həm çətin də eyni zamanda, həm də asandır. Asandır ona görə ki, bu gün bu yaşda mən şükür eləyirəm hər günümüzə, hər saatımıza. Mənim üçün ailə dəyərləri yəni öndədir. Mən məsəl üçün bu gün ailəmdə ad günümü keçirdirəm evdə. Və gələn olacaq bacımın balaları, nəvələri, yəni çox yaxın. Məni çox istəyənlər. Daha doğrusu qan çox qəribə şeydir, qan yaddaşım. Və mən bundan daha çox xoşbəxtəm. Belə olmağından xoşbəxtəm. Yəni çox özümü rahat hiss edirəm. Hətta hərçənd ki, əziyyətlidir, gecədən dolma bükmüşəm, aş hazırlayıram. Yəni amma isti ocaq vacibi həyatımın sonuna qədər ocağımı qorumaq, ocağımın ətrafında olmaq, əzizlərimin ətrafımda olmağı vacibdir. İtkisiz, filansız. Yəni sağlıq, salamatlıq. İndi mənə elə gəlir ki, bütün bu hadisələrdən sonra baş verən dünyada hadisələrdən sonra insanlar daha müdrikləşib və ancaq həyatdan bir can sağlığı istəyirik. Bir də əminamanlıq, müharibə olmasın. Yəni Allah özü qadabaladan cəmi insanları, cəmi cümləmizi qorusun. Yəni Allah üzünü bizdən çevirməsin. Bizə hirslənməsin. Çünki insanlar deyir ki, insan harda varsa orada hər şey var. Yəni insan çox zaman yolunu azır və nə üçün dünyaya gəldiyini unudur. Nəfs və paxıllıq insanı məhv eləyən iki şey var. Birincisi paxıllıq, ikincisi nəfs. Nə bilim, mən rahatam. Nə olursa olsun həyatda artıq olduğu kimi qəbul edirəm insanları. Sadəcə onları özümdən, hətta insanları sevmədiyim insanları özümdən uzaqlaşdırmıram. Əksinə qucaqlayıram və bağrıma basıram. Niyə görə? Onların o içindəki o mənfi enerjini azaltmaqdan ötəri. Onlar narahat insandılar axı, elə insanlar. Heç rahatlıqları yoxdur. Bir balaca onlara rahatlıq vermək üçün, bir balaca işıq vermək üçün. Nəysə, oynamadığım obrazlar da yoxdur, çünki mən kino aktrisasıyam. Bizə nə təklif edirlər, onu oynayırıq. Bircə mən Janna d'Arc-ın obrazını oynamaq istərdim, çünki özümü görürdüm o Janna d'Arc-a. Özümə yaxın bilirdim onu. Mənim üçün idealdır o insanda. Məsəl üçün sən sorsalar ki, sənin idealın kimdir? Deyərsən ki, filan kəs. Mən deyirəm Janna d'Arc, həyatda da, ədəbiyyatda da. İndi nə vermiş, nə verib dövlət mənə sağ olsun. Bunu şükür və çox razıyam. Allahımdan da razıyam, dövlətimdən də razıyam. Yəni, mən heç vaxt arzulamamışam, sənətə gələndə arzulamamışam titul almaq üçün. Sənəti sevdiyim üçün gəlmişəm. Gec almışam, amma ki, almışam. Yəni, bu yolda özümün dəyərlərinin üstündən keçməmişəm. Mənəvi əxlaqi dəyərlərimin üstündən keçməmişəm. Və dövlət də məni mükafatlandırır, çox sağ olsunlar. Nazirliyimiz, Prezidentimiz. Və ən çox da mən nəyə görə sevinirəm? Niyə belə ətraflı danışıram? Bəlkə də xoşuma gəlməyəcək. Sevgi qazanmışam həyatda. Mən sevmişəm və sevgi qazanmışam. Qəribə şeydir, özüm də özümə indi qıraqdan baxıram. Deyirəm, sən necə insansın, sən nə cür insansın, sən elə hamını sevirsən. Və bəlkə belə olduğum üçün də cəmaət, insanlar məni çox istəyir. Bugünlərdə o qədər mənə bu sözləri deyiblər ki, deyiblər ki, Xalidə xanım, sizi çox istəyirik, hamı sizi çox istəyir. Ona görə ki, mən də çox istəmişəm axı.
Mən də çox istəmişəm insanları və həmişə ətrafımda var olmağını istəmişəm. Misal üçün, mən gedib kənddə, bağda da yaşaya bilərdim, amma mən o motor səsi, maşın səsi, o insanların qaynamağını hiss eləməsəm, görməsəm, ətrafımda insanların var olduğunu görməsəm, çox darıxaram. Çox. Mən təkliyi sevmirəm. Mən insanları sevirəm. Öpürəm Cəmar, bilmirəm nə qədər cavablandırdım, amma özümə də maraqlı oldu.